Bu Saatlı rayonudur, Mirnamik Ağayevdir, müraciət etmişdi və mən getdim onun sahəsi ilə məşğul oldum. 4 hektar ərik bağı salıb. Çox gözəl də bir bağı var. Artıq bu il may ayının 15-də onun ərik ağaclarının meyvəsi dəriləcək və həmin vaxtı da mən gedəcəm orada yenə də məşğul olacağam, tanış olacağam onun fəaliyyəti ilə. O ərik bağını salıb, amma ona görə subsidiya ala bilməyib. Səbəb bundan ibarətdir ki, Kənd Təsərrüfatı Nazirliyinin qaydasına görə, əgər sən bir bağ salırsansa, yerin altında olan qurut sularına görə sən bunu hündürdə əkməlisən. Bu hündürdə müəyyən bir tağ salınır, bu hündürlükdə, ağac buradan əkilir, buralar boş qalır. Və sahibkarın fikri ondan ibarətdir ki, əgər o cür əkilərsə, günəş bəzən 45 dərəcəyə qədər qızır İbişli ərazisində, o qurudacaq onu. Sən nə qədər də ona su versən də belə çıxır ki, sən ona daima gündə su verməlisən, onun kökünü qurutmaması üçün və bu uyğun deyil. Amma o da qeyd edir ki, kollektor var yaxında, müəyyən istisnalar nəzərə alınmır. Yəni, qazılıb da orada qurut suları yoxdur və orada onun əkdiyi o ərik ağacları da o qədər gözəl böyüyüb ki, bir ilin içərisində 3 illik ağac səviyyəsində böyüyüb. Onu da orada deyir. Amma deyirlər ki, yox, sən bizim dediyimiz qaydada əkmədiyinə görə sənə subsidiya verilməz. Mütləq bir bəhanələri var da, yəni pul verməsinlər, subsidiya verməsinlər, kompensasiya verməsinlər deyə mütləq bir bəhanə var. Mən də dünən Mirnamik Ağayevlə mənim köməkçim də əlaqə saxlayıb, indi özüm də əlaqə saxlayacaq. O hörmətli Məcnun müəllimlə bununla bağlı müzakirə aparmaq istəyirəm. Kənd Təsərrüfatı Naziri ilə çox belə, yəni ki, normal qarşılayır bu cür məsələləri. Çox adekvat bir nazirdir. Yəni, gözəl də münasibətim var. Ancaq bir çox məsələlərin həlli yönümündə də addımlar atmaq lazımdır. Subsidiyanın azlığı ilə bağlı şikayətlər var. Ümumiyyətlə, bir neçə sahibkarla görüşmüşdüm və biz hesabladıq ki, hətta taxıl əkini üçün, pambıq əkini üçün verilən subsidiya, yəni vətəndaşa pul qazandırmır. Ona görə də get-gedə vətəndaşlar əkin sahələrindən geri çəkilməyə başlayırlar. Çünki qazanc götürə bilmir. Su problemi yaşanır. Dərmanların vurulması, onun daşınması, fəhlənin əməyi və s. gəlir, dövlətin verdiyi subsidiya onun müəyyən xərcini ödəyir, amma sonunda baxır ki, yəni mən bu qədər 5-6 ay minimum bu qədər əziyyəti çəkdim, sonunda qazancım nə oldu? Yəni çox cüzi miqdarda və düşünür ki, ondansa mən də gedim elə başqaları kimi sosial yardım tələb eləyim, mənə heç bu sərf eləmir.